Ötən günlərdə Bakıda yerləşən orta məktəblərdən birində direktor və müəllimlərin dava dalaşı haqqında məlumatlar yayılmışdı. Hər hansı məsələdirsə, çox ehtimal ki, bu şəxsi problemlərdir və təhsildən kənardır. Yəni, şagirdlər bu tipli hadisələrə şahid olmamalıdır. Onlar təhsil ocaqlarına elm, bilik almağa gəldikləri halda, elm aldıqlarının bir-birini qırmasına şahid olmaları sadəcə ağlasığmaz bir nüansdır. Bu kimi hadisələrin təhsilimizə uyğunsuzluğu barədə təhsil eksperti Nəbatəli Qulamoğlu Kanal 13-ə münasibət bildirib. Əvvəl onu deyim ki, ümumiyyətlə məktəblərdə müəllimlərlə direktorlar arasında narazılıq bir neçə səbəbdən olur. Ən başlıca səbəb ondan ibarətdir ki, məktəb direktorları özlərinin amir kimi aparırlar. Yəni, bu sanki dövlət müəssisəsi deyil, onların şəxsi müəssisələridir. Səbəb də aydındır. Əgər yadınızdadırsa, 2 il bundan qabaq Mikayıl Cabbarov məktəb direktorlarını imtahan edib və vakansiya yerlərin müəyyən eləmək üçün müəllim direktorları imtahandan keçirmək istədi. Deməli, direktorlar imtahanda yığdığı balın və aparılan müsahibənin nəticəsinə əsasən təyin edilməli idi. İmtahanlar keçdi və nəticədə deməli yüksək bal toplayanlar qapı arxasında qaldı. İcra başçılarının təkidi ilə, yəni daha doğrusu təpkisi ilə məktəb direktorları deməli onların öz istəyinə əsasən təyin olundu. Siz də yaxşı bilirsiniz ki, ümumiyyətlə icra strukturlarının təhsildə rolu çox yüksəkdir, şişirdilibdir. Hətta təhsil şöbə müdirlərini əslində rəsmi olaraq icra başçıları təyin edirlər. Yalnız sadəcə təhsil nazirliyinə razılıq alırlar. Bu razılıq da necə alınır bilirsiniz. İcra strukturundan zəng olunur və deyirlər ki, razılıq məktubu göndər, biz filan kəsi təhsil şöbə müdiri veririk. Təhsil şöbə, məktəb direktorları da təhsil şöbə müdirlərinə tabidir. İndi təsəvvür edin. Təhsil şöbə müdirləri isə icra başçılarına tabidir. Yəni, bir üst bucaq yaranıb, bu üst bucaq nəticəsində məktəb direktorları demək olar ki, təhsil nazirliyini hesaba almırlar. Bu, artıq Mikayıl Cabbarovdan sonra çox ciddi bir forma təşkil edib. Bax, bunun nəticəsində mən əminliklə deyirəm, məktəblərdə korrupsiyanın həddi də əvvəlkindən, yəni bu son Mikayıl Cabbarovun olduğu müddətdən həddindən çox artıbdır. Məktəb direktorlarının öz başınalığı pik həddə çatıbdır. Əsas davadalaş da bundan irəli gəlir. Davadalaşın əsas səbəblərinin biri dərs bölgüsü ilə bağlıdır. Məktəb direktorları istədiyi kimi dərsi bölürlər. Müəllimin intellektual səviyyəsini nəzərə almırlar. Müəllimin əmək qabiliyyətini, yəni əməyə necə səy göstərdiyini, necə fədakarlıq elədiyini nəzərə almırlar və istədiyi şəkildə də dərs bölgüsünü aparırlar. Dərs bölgüsünü də aparan zaman bir sıra müəllimlərlə gizli sözləşmə edirlər. Onların adına dərs yazdırırlar. Ümumiyyətlə, yeyinti üçün şərait yaradırlar. Bax, məktəbdə olan dava-dalaşın başlıca səbəbləri də bundan ibarətdir. Direktorun öz başınalığı və müəllimlərin artıq buna dözə bilməməsi. Başqa heç bir səbəb görmürəm. Bu qədər.